Salam, dəyərli Günas TV tamaşaçıları, hər vaxtınız xeyir olsun. Yenə də bu axşam növbəti bir verilişlə sizinləyik. Üç mövzu nəzərdə tutmuşuq. Və mövzulardan birincisi bir qədər yəni, musiqili veriliş olacaq. Güney Azərbaycanlıyam, amma əski şəhərdən qatılıram. Sara xanım Əhmədiyan, Kural ləqəbli bir gözəl Azərbaycan qızını ilə tanış edəcəyik. İkinci mövzumuz Parisdən yenə də Sayın Doktor Maşallı bəy qatılır. Türkiyədə parlament seçkiləri, onun bölgədəki siyasətə təsiri və üçüncü mövzu yenə də seçkilərlə bağlıdır. Amma qarşıdan gələn İrandakı parlament seçkiləri əksəriyyət uğrunda mübarizə sülgəralarla hər halda islah tələb adlandırsaq belə deyə bilsək. Bunların arasında olan mübarizə bu iki, üç mövzudur ki, bu axşam sizə təqdim edəcəyik. Birinci bölümü mən sizinləyəm. İkinci, üçüncü yəni mövzu haqqında dediyim kimi Sayın Doktor Maşallı bəy. Birinci bölüm, yəni mövzu adından da bəlli olduğu kimi mən güneyliyəm, amma əski şəhərdən qatılıram. Bu ifadəni Güney Azərbaycandan olan, amma hal-hazırda Türkiyədə yaşayan çox gözəl bir müğənnimiz Sara xanımdır. Sara xanım Əhmədiyan, dediyim kimi, Koral ləqəbli bir xanımdır. Öncədən biz onun haqqında televiziyonda veriliş deməzdim, amma musiqilərini yaymışıq, musiqilərini sizə təqdim etmişik. Xüsusilə də Urmu Gölü ilə bağlı olan özünün bəslədiyi gözəl musiqini biz sizə dəfələrlə nümayiş etdirmişik. Amma bu dəfə, yəni, bilirsiniz, Güney Azərbaycandan bir çox xanəndələr, müğənnilər ki, müxtəlif, dünyanın müxtəlif yerlərində təhsil alırlar. Bir qismi bu səs Türkiyə yarışında iştirak edirlər. O cümlədən Sara xanım da bu verilişdə iştirak edib. Ona görə də bu məşhur, bu ifadə ki, Güney Azərbaycanlıyam, amma əski şəhərdən qatılıram. Bu həm də eyni zamanda bir insanın beynində, şuurunda Azərbaycan kimliyini, Güney Azərbaycan kimliyini daşımaqdır. İndi hava su kimi bizə lazım olan, bu tipli, yəni öz millətinə vurğun olan, öz millətini hər şeydən üstün tutan, hətta musiqidən belə üstün tutan insanlara təbii ki, bizim ehtiyacımız var. Necə ki, digər millətlər bu vasitə ilə öz vətənləri, öz millətləri uğrunda yəni təbliğatlar aparırlar. Musiqi təbliğatın bir növüdür, həm də eyni zamanda güclü növüdür. Ona görə ki, musiqidə həm söz var, həm ahəng var, yəni ritmi var və ona görə də musiqi ilə, musiqi altında söz çatdırmaq, nəyisə ifadə etmək təbii ki, bu çox-çox önəmlidir və çox-çox əhəmiyyətlidir. Eyni zamanda həm də təsirlidir. Ona görə, ola bilsin ki, dünyada bir çox yəni, gözəl səsə malik olan musiqiçilər var, ustadlar var, böyük-böyük ustadlar var filan. Amma adətən o şəxslər, o insanlar öz millətinin hər zaman xatirəsində qalır və yaddaşından silinmir ki, o öz millətinin yanındadır. Yəni, bir çox insanlar yəni, balaca sənətə əyəq qoyursa və yaxud bir şey öyrənirsə filan, hətta millətinin təşviqi vasitəsilə, amma özünü toparlayandan sonra bu insanların, mən deyərdim, əksəriyyəti artıq pul para peşində. Təbii, pul para insanın həyatında insana lazım və hər bir insan təbii ki, yəni, heç kim bundan imtina etməz. Amma bəzi insanlar, bəziləri aludə olur və elə olanda artıq özündən başqa hər bir şey unudur. Ona görə mən yəni, müqayisə etmək istərdik ki, Sara xanımla bu axşam söhbət açmaqda ki, təxminən 40 dəqiqə davam edəcək bizim bu söhbətimiz. Onunla bu axşam bu söhbəti etməkdən hədəf, məqsəd məhz onun işlətdici və bütün dünyaya yəni, yayılan o sədasıdır ki, mən güneyliyəm, amma əski şəhərdən qatılıram. Çox önəmlidir. Yəni, bu ifadə... Təbii ki, yeni bir ifadə deyil, amma müğənnilərdən yeni ifadələrdir. Hər bir dedim müğənni, hər bir xanəndə sənət adamları, mən demirəm, var, amma əksərən yanı belə deyillər.
özlərinin mühafizəkarlığı edirlər öz sənətlərində və bu mühafizəkarlığın nəticəsində çalışırlar, auditoriya toplasınlar özləri üçün, nə bilim, CD-lər buraxsınlar, DVD-lər buraxsınlar, bazarları genişləndirsinlər, böyük, bayaq dediyim kimi, pulu aparıya filana malik olsunlar filan. Bu da bir sənətdir, biznesdir. Yəni, bunu da seçən seçir, seçənlər də təbii ki, var, seçiblər. Amma belə insanlar da olur, öz vətəninə saygı göstərən, öz vətəninə vurğun və eyni zamanda öz millətinə yəni vurğun olan insanlar da var ki, biz təbii ki, bu tipli insanları görmədən keçə bilmərik. Yəni, bunları biz dayanmalıyıq üzərində diqqət göstərməliyik və təşəkkür etməliyik, təşviq etməliyik eyni zamanda. Çünki doğru və düz yolda. Milləti ilə olan heç zaman uduzmaz. O nə vaxtsa öz millətinin dəstəyini alacaq, alqışını alacaq. Var, hətta belə insanlar var, görürsən ki, böyük iz qoyub öz milli, yəni millətinin tarixində. Amma vaxtında, dirliyində hətta ona önəm verən olmayıb. Amma sonra tarixə düşüb və əbədi olaraq həkk olub, yəni bu tarixlərdə. Ona görə bunun nümunələrini biz dünyanın hər bir yerində, siyasət aləmində də, ədəbiyyat aləmində də, şeir, musiqi aləmində də yəni göstərmək də mümkündür. Sara xanım gənc bir xanımdır, gözəl Azərbaycan xanımıdır. Mən çox qısa da olmuş olsa onun haqqında deyə bilərəm ki, yəni Sara dediyim kimi Koral ləqəblidir, Əhmədiyan şöhrətidir 1992-ci ildə Təbriz şəhərində ziyalı bir ailədə anadan olubdur və incəsənət dünyasına özünün dediyi kimi uşaq ikən yəni rəqslə daxil olub, daha sonra anasının təşviqini alıb və anası görəndə ki, bunun səsi var, boğazı var və ona dəstək verib yavaş-yavaş yəni Azərbaycan mahnılarını zəmzəmə eləməyə başlayıb və beləliklə də təhsil üçün kaman və piyanodan başlayıb, bu sahədə yəni uzun müddət fəaliyyət göstərib, 2009-cu ildə isə çox maraqlıdır, Molla rejimini ifşa edə biləcək İsveçrədə kitabı çap olub. Əlbəttə, bu həm də eyni zamanda tənz yönlü bir, yəni komediya üsullu olan bir yazıdır. Belə bir kitabı çapdan çıxıb ki, biz bir daha buna görə də təbrik eləyirik. 2010-cu ildə isə Bakı Musiqi Akademiyasına daxil olub. Orada bir çox yəni, ustadların təlimi təsiri altında öz səsini gəlişdirib, musiqisini genişləndirib və nəhayət ki, 2014-cü ildə Türkiyə dönərək, Türkiyə gedərək orada hal-hazırda musiqi fəaliyyətini davam edir ki və beləliklə də Səs Türkiyə proqramına verilişinə, məşhur verilişə ki, dünyanın bir çox yerində onu seyr edirlər. Yəni, Türk dünyasında xüsusilə də özəlliklə geniş bir auditoriyada yayılan bir musiqili proqramdır. Çünki orada talantlar üzə çıxır. Çünki orada insanlar eləyə bilir ki, orada rəqib, rəqabət eləyə və güclü rəqiblərlə üzləşir. Ona görə də təbii xüsus olaraq hazırlıqlar aparırlar, ta elə bir verilişə çıxarlar və oradakı jurlərin diqqətini cəlb eləyələr və o cümlədən də elə Sara xanım da o səsə sahib və malik və eyni zamanda o musiqi metod və üslubuna malik bir gənc xanımdır ki, onların yəni rəğbətini qazandı və beləliklə də bu o yarışda iştirak eləyə bildi. Dediyim kimi, bu Sara xanım haqqında çox qısa bir təqdimatdır və onun düşüncəsi, onun biliyi daha çox böyük, yəni onun barəsində danışmağa, yazmağa layiq olan bir xanımdır. Yəni bu özünü o ifadə ilə yəni sübut elədi. O ifadə ki, mən Güney Azərbaycandanam, amma Əski şəhərdən qatılıram. Bu Güney Azərbaycandanam. Bir çox insanlar orada gedirlər. Biri deyir, mən İrandan gəlmişəm, biri deyir, mən Təbrizdənəm, biri deyir, nə bilim, filan şəhərdənəm. Bunlar yetərlidir. Güney Azərbaycan bizim hər tək-təkimizin, yəni Güney Azərbaycanlı bizim şinasnaməmizdir, bizim kimliyimizi yəni təsbit edən, təsdiq edən bir ifadədir, yəni Güney Azərbaycan. Çünki bu ifadənin arxasında böyük bir məna dayanır. Güney Azərbaycan, yəni bu İrandan heç bir aidiyyəti yoxdur. Güney Azərbaycan varsa, onun Quzey Azərbaycanı da var. Və Güney Azərbaycan niyə illərdir unudulmuş bir termindir, nədən bu günlərdə
Yəni bu zamanlarda ki, bu gün deyəndə təxminən 10-15 ilin daha çox gündəmdə olan bir ifadəsidir. Güney Azərbaycanlıyam sözünü niyə bir çox insanlar qorxur, danışa bilmir, çəkinir? Nədən o adla özlərini ifadə edə bilmirlər və qaçırlar, gizlənirlər hətta bəzən? Və necə olur ki, bir 23 yaşında bir gənc xanım, gənc bir qız cəsarətlə çıxır o sinə, o səhniyə və ona soruşanda ki, hardan gəlibsən, deyir, mən Güney Azərbaycandan gəlmişəm, demir, mən İrandan gəlmişəm və yaxud hansısa bir şəhərdən gəlmişəm. Təbrizliyəm deyəndə bunlar müsbətdir təbii ki. Amma Təbrizliyəm deyəndə bu anlayışda bu İran, yəni İran, İranda Təbriz adında bir şəhər var. Amma Güney Azərbaycanlıyam ifadəsi çox önəmlidir və bu günümüz üçün də o öz, yəni gündəmini qoruyur, saxlayır. O heç vaxt, heç zaman, yəni moddan düşən, sıradan düşən bir ifadə, bir kəlmə deyil. Ona görə ki, hələlik 100-100, yəni bizim Güney Azərbaycandan olan həmvətənlərimiz, soydaşlarımız bu ifadəni dərk edə bilməyiblər. Və məhz gənc bir qız, 23 yaşında bir xanımın bu ifadəni mənimsəmək və tam cəsarətlə, qorxmadan, çəkinmədən və ən yüksək tribunada durub bu ifadəni işlədəndə biz gərək buna diqqət yetirək və eyni zamanda həm də o dövlətin başında olanlar, söhbət İrandan gedir. Yəni, onlar məsələyə diqqət eləməlidir ki, vəziyyət nə yerdədir, durum nə yerdədir və özləri, öz əlləri ilə gətirib millətimizi bu yerə çıxardıblar, çatdırıblar ki, buna görə də təbii ki, onlara, ona görə təşəkkür düşür. Amma cinayətlərinə görə bunlar zaman, hər zaman, nə zaman olsa məhkəmə qarşısında bunlar cavabdehdilər, o millətin başına nə oyun açıblar. Və bir 23 yaşında bir gənc xanım, gənc qız əgər dərk eləyibsə, bunun millətinin haqları, hüquqları əzilir. Bunlara heç bir haq, hüquq bir dövlət tərəfindən qayıl olunmur və onun əlinə fürsət düşəndə öz millətini bu cür çıxar və müdafiə edər. Bu alqışa layiqdir. Ona görə bu digər o yarışda iştirak edənlərdən fərqli və seçilir. Onların fərqləri bundan ibarətdir. Səs ola bilər, biri çox gözəl də oxuya bilər, gözəl təsirlər də, filanlar da buraxa bilər. Amma dedim, musiqi dəniz ucu-bucağı yoxdur. Hətta bəzən sözünü başa düşə bilmədiyimiz musiqidən o qədər ləzzət alırıq ki, bəlkə heç o başa düşdüyümüzdən ala bilmirik. Yəni, o anlamda, o mənada söhbət burada musiqi önəmli deyil. Təbii ki, insanın həyatında çox mühüm bir amillərdən biridir. İnsana ruh verir, insanın, yəni oxşayır insanın ruhunu və çox müsbətdir, yəni bu ayrı mənasıdır. Və eyni zamanda Sara xanım çox maraqlıdır ki, bunların hər ikisini bacarır. Yəni biz bu insanı nə ömrümüzdə görmüşük, nə tanıyırıq. Sadəcə bu YouTube-da mən gördüyüm, təsadüfən rastlaşdığım bir video nəticəsində mən onun barəsində bu ifadələri, bu sözləri işlətmək istərdim ki, yəni bu 23 yaşlı Təbrizli balası həqiqətən də o bir cümlə ilə bir inqilab edir. Yəni inqilab, şuur inqilabı insanlarımızın beynində. Baxın görün, Güney Azərbaycanda, məsələn, mən inanılmazdı. O qədər paylaşılıb, o qədər bu internet səhifələrində bu yayılıb ki, sayı hesabı bərabəri yoxdur. Hala da yayılmalıdır. Nədən ondan öncə çıxanlar var, ondan öncə iştirak edənlər var? Niyə onlar bu rəğbəti millət tərəfindən qazana bilmədi? Ona görə ki, onların, dedim, əksəriyyəti öz biznesini düşünür, özünü düşünür. Gəlir millətin dəstəyini alır, qalan nə olur olsun, yəni o qədər bu məsələyə önəm vermir. Mən Sara xanım haqqında, yəni uzun uzadı bu ifadəsi ilə bağlı danışa bilərəm. Bu da bizim, yəni vətən borcumuzdur, belə insanlara dəstək verək, amma sanıram bunu musiqisinə bir qədər yer versək daha yaxşıdır. Çünki zamanımız dediyimiz kimi məhduddur. 40 dəqiqə, 40 dəqiqə bir verilişləri təqdim edirik. Və heç nə olmamış, hələlik bir 20 dəqiqə keçdi, təəssüflə. Bu ilk, yəni musiqi ki, yəni bu səs Türkiyə verilişindəki ilk çıxışı mən birincini görmüşəm, ona görə bəlkə öncədən də vardı, bilmirəm. Onun üçün deyirəm ilk çıxışı. Onu sizə təqdim edək, sonra digər bir neçə gözəl musiqiləri var, onu da bərabər seyr edəcəyik. Buyurun.
TLC diye bir grup var. Evet. TLC'deki şeye benzemiyor Left musun? Left Eye. Evet. Acayip benziyor Left Eye. Evet, vefat eden Left Eye değil mi? Evet. Benziyor, evet. Hoş geldiniz. İsminiz acayip neydi? Sara. Neydi? Yaşınız kaç yaşınız? 23. Nereden katılıyorsun Sara? Güney Azerbaycanlıyım ama Eskişehir'den katılıyorum. Okey, tamam. Hoş geldin. Bu şarkıya bayılıyorum ben ya. Acayip, çok da güzel. Ya, bir de bu şarkı böyle, bu tarzda da söyleyebiliyorsun ama çok nasıl desem pop şekilde de söyleyebilirsin. Ah, çok güzeldi. Böyle bütün bu romantik filmlerde kullanılan bir şarkı bu. Evet, evet. Çok güzeldi Sara. Ağzına sağlık. Siz peki kendi taraflarınızdan bir şeyler söylüyor musunuz? Yani ben hiçbir tarz söylemiyorum. Yani problemim de bu. Çünkü şöyle bir şey var. O yüzden buradayım zaten. Çünkü şöyle bir sorun var. Batı'da müzik artık nasıl desem kategorize olmuş. Yani çok güzel söylüyorlar. Tamam, caz kulüpler var. Çok güzel müzik var orada. Klasik müzikleri çok güzel. Perfect. Ama artık işte biraz eğlence gibi olmuş Batı'da. Doğu'da da şöyle bir problem var Türkiye dışında. Şöyle bir problem var, böyle bir çerçevenin dışına çıktığın zaman artık insanlar istemiyorlar yeni bir şey. Ama Türkiye öyle bir yer değil. Yani evet, şöyle düşündüm, Türkiye'de... İnsanlar yeniliğe karşı değiller. Yani insanlar yeni şeyler öğrenmeyi seviyorlar, bizim gibi değiller. Ben de kimseye benzemek istemiyorum. Hiçbir zaman Rihanna olmak istemiyorum. Yani hiçbir şey, hiçbir tarz söylemek istemiyorum. Kendime ait tarzım var. Güzel bir şey. Güzel. Yani bu kadar sene bekledim, bir sonuç alamadım. Burada kendimi evimde gibi hissediyorum. Peki nasıl bir şey var aklınızda tarz olarak? 13 yaşından beri şarkılarımı yazıyorum. Kendime kendi daha... besteleriniz mi var? Evet. Allah Allah. Peki ben... nasıl duyarız bilmiyorum ama merak ettiğim için, sadece tarzını merak ettiğim için. İngilizce mi yazıyorsun peki? Hayır, Türkçe genelde. Merak enteresan. Ettim. Yani evet, şeyi merak ediyorum, bu söylemiş olduğumuz şarkının... bu tip mi mesela yaptınız? Hayır, bu tip değil. Ben klasik müziği eğitimi de aldığım için de kattım şimdi bir şeyler bu müziğe. Ama hayır, böyle değil tam olarak. Albüm yapmayı düşünüyor musunuz? Evet, düşünüyorum. Sanat hayatım olmadı. Yani süper şarkı söyleyen opera eğitimi almaya başladım. Peki. İnsanlar beni değiştirmeye çalışıyor. Yani yapabildiğim kadar yaptım. Ya. Aldığım teklifleri sevmiyordum söylediğim gibi. Daha çok gençsin. Ben çok fazla çocukken müzikal filmler izledim. İşte eski film
Belki de orada kaldım, bilmiyorum. Olabilir yani, belki takılıp kalmışım orada. Nostaljik bir takım. Evet, orada çok durumlar. Böyle biliyorsunuz dansları perfect. Yani bütün anlamca çok değerli sanatçılar onlar. Benim asıl öğretmenim onlar diyebilirim. Evet, Acun efendim, sen bir şey mi söyleyecektin? Yani toparlasak artık, seyirci sıkıldı dedim. Aa. Sen böyle oturdun, yattığın yerden güzel sohbet ediyorsun da insanlar iki büklüm. Bravo Acun! Bravo! Vallahi Acun, şöyle bir şey söyleyeyim ben. Hadiseyle beraber döndüğümüz için arkadaşımızla konuşuyoruz. Burada olduğumuzun nedeninin bu olduğunu düşünüyordum ben. Konuşma hani 15 dakika gelince ben de teşekkür biraz daha ederiz. Çabuk sonuca gelsek dedim. Arkadaşımız konuşurken kesemedik. Yani arkadaşımız anlatmaya devam etti. Yani nasıl kesiyorsun? 16. sorunuza cevap verirken mi kesemediniz? Allah Allah. O zaman bunlar... Bir şey söyleyeceğim. Kız anlatıyor. Yarışmacımız konuşuyor. Ne yapalım? Hayır. Arkadaşlar işin gırgırını demişim. Tabii ki sorun, konuşun. Orada değiliz de. Biraz... Siz de az değilsiniz ha. Hemen gözeliyor. Ya evet ya. Bir destekliyorlar. Hemen ya. Arkadaşımız tamam, belki anladık. Anlaşılmak peki. İstiyor. Orijinal bir arkadaşımız var. Bence evet. Çok güzel böyle arkadaşlarımızın geliyor olması. Süper bence de. Fikriniz? Evet şimdi. Niye böyle yapıyor arada bu yani? Evet şimdi bir karar vermen lazım. Güzel bir gün senin için. Gökhan Hakan var. Hadise var. Ve Ebru var. Ama siz hiç konuşmadınız. İşte onu demek istiyorum. Emre çok kısa, sen de neden beğendiğini söyle bize. Hakikaten güzel bir ses. İdealist olmanıza da çok saygı duydum ama bazen dünyada bazı kurallar vardır. Onların da pek dışına çıkılamaz. Yani kendi müziğimi yapmak istiyorum, kendi yazdıklarımı yapmak istiyorum. Umarım bu gönlünüze göre olur ve yolunuz böyle açık olur ama bu o kadar sanıldığı kadar kolay bir şey değil. Yani müzik camiasında benim bildiğim bu. Sesiniz çok güzel. Bu sesten her şey dinlenir mesela. Her şey. O kadar güzel ki burası. Ne söyleseniz dinlenir. İstersin şarkınız olsun, ister olmasın. Benim yorumum sadece bu kadar. Peki. Sara, kimi seçtiğini duymak istiyoruz. Ebru Gündeş. Ebru Gündeş ya. Bravo. Hadi. Evet, tebrik ediyoruz Ebru Gündeş'in evet. Takımında. Vel. Arasında hakkında danıştığımız videonu size takdim eledik ve o ifadəçi, yəni Cüneyt Azərbaycanlı İmam Əski şəhərdən qatılıram ifadəsində öz dilindən eşitdik. Bu arada mənə bildirdilər ki, bizim yəni Cüneyt TV-də Sayın Azərcar bəylə bir neçə dəfə verilişdə iştirak edib, təəssüflə mən qaçırmışam, onu görə bilməmişəm. Və yəni mən əslində kimsə qarşısına da qoymaq niyyətimiz, fikrimiz yoxdur. Sadəcə bir nümunə digər çıxışlardan çoxdur, yəni çoxları var, amma bir nümunə də göstərmək istəyirik. Yəni o yarışlarda, o meydanlar ki, o fürsətlər ki, verilir, onlara göstərmək istəyirik və haralısan deyəndə bir cavabına, yəni biz görək ki, bunlar necə cavab verirlər və ona görə biz bu fərqlər, bu dəyərləndirmələr, bu günləri biz Cünas TV ekranına çıxartdıq. Mümkün olsa başqa bir nümunə, çünki zamanımız da məhduddur, qoyaq. Həmən yarışlardan sadəcə o yer ki, haralısan və cavabını. Mən İrandan katılıyorum. Okey. Onun için biraz siz çok da sürekli hızlı bəl, konuşuyorsunuz. Yeterlidir. Çok da. Bəli, o sualın qabağındakı, yəni biz buna görə qınamırıq kimsə və sənətinə də hörmətsizlik etmirik təbii ki.
Bunların hamısı Azərbaycan sənətçiləridir. Azərbaycanın, yəni gəlib əgər orada yüksək bir yerdə yəni özlərini sübut edirlərsə və orada bir yəni bir Azərbaycan ən azından musiqisi ilə və yaxud Azərbaycan adına çıxırlarsa, bu hər kəs üçün sayğılıdır, təbii bizim buna şübhəmiz yox. Amma baxın görün düşüncələrdə nə qədər fərqi var. Yəni ola bilər, yəni bu şəxs ki Əlirza Ayran yazıb orada, bilmirəm dəqiq necədir. Və yaxud digərləri var burada, Cəlal Tahiri çıxıb, Yasir, Ehsan, İbrahim, Pur, Kazimidir, Ayda Müşərrəfdir filandır. Bəziləri İranlıyam, bəziləri Təbrizliyam, yəni ifadələrində gəliblər. Amma bizim üçün, yəni millətimiz üçün, bugünkü durumumuz üçün ən yetərli ifadə Güney Azərbaycanlıyam. Dedim, Təbriz, Ərdəbil, Urmiya filan, bunlar şəhəri göstər və bunlar hər kəs İranın şəhərləri kimi tanıyırlar. Və yaxud bu cənab kimi, Əlirza kimi, bəy kimi deyəndə ki, məsələn, mən İranlıyam və bu cür, bunlar fərqlidir. Yəni, bunlar, mən yenə də deyirəm, Əlirza bəy özü ola bilsin ki, çox millətçi bir insan ola bilər. Amma o cəsarət toparlayıb, o məkanlarda güneyliyəm deyə bilmirsənsə, və bir 23 yaşında bir gənc bir qız cəsarətlə bunu bacarırsa, təbii ki, bu yəni millətinə daha yaxın, millət daha yəni belə bir xanımlara, qızlara sayğı duyur, daha çox sayğı yetirir. Ola bilsin, bəlkə indi bir də insanlar ola bilər ki, bu nə kiçik, böyük bir işdir məsələn, Güney Azərbaycanlıyam ya İranlıyam, bəziləri üçün belə, bizim üçün çox önəmlidir. Yəni millət olaraq bizim üçün, Güney Azərbaycanlılar üçün bu çox-çox önəmlidir. Ki, Güney Azərbaycanlıyam ifadəsini işlədə və mən güneyliyəm deyə. Və sorandakı güney haradır, onu gözəl şərh edəsən və buradadır məsələlər başlayır. Buradadır o ürəklər açılır və dərdi başlayırsan danışmağa. Ki, niyə Güney Azərbaycan və niyə tanımırsınız? Səbəbi nədir? Və bunun üçün, bu bizim üçün çox önəmlidir. Mümkün olsa mən yenə də zamanın məhdudiyyətini nəzərə alaraq Sara xanımdan ayrı bir video sizə təqdim eləyək. Sen sanırım dinleyeceğim. Sen sanırım dinleyeceğim. Ne kadar sanırım.
Bəli. Mən bir daha Cünas TV adına təşəkkür edirəm Sara xanıma ki, Cüney Azərbaycanımızı yüksək zirvələrdə yəni təmsil edir və ümid edirik ki, bundan sonra da əlinə imkan düşərsə, fürsət düşərsə belə də davam edəcək. Düzdür, bu yollar bir qədər baş ağrı yoludur. Yəni, insan istər-istəməz təhdidlərə məruz qalır, təhqirlərə məruz qalır. Amma bunu da mən demək istərdim ki, sonda elə millətimizin yoludur. Yəni, ayrı bir yolla müqayisə ediləsi bir yol deyil. Yəni, buna 100% millət bunu qiymətləndirir. Əsas öz millətimizdir. Çünki heç bir millət nümayəndəsində onun öz milləti tərəfindən verilən dəyər başqa bir millət tərəfindən verilməz və yaxud ayrı-ayrı bir şəxslər tərəfindən verilməz. Öz milləti, yəni, nə qədər yəni, reaksiya olmasa da filan, belə insanları təbii ki, ürəklərdə yaşadılar. Bunu zərrə qədər də şübhəz olmasın. Ümid edirik ki, bu tipli yəni, müğənnilərimizin sayları çoxalsın. Çünki dedim, musiqinin musiqi ilə təbliğatın yerini heç bir danışıq filan, heç bir ifadə bunu yerini doldura bilməz. Biz çox sevinirik ki, belə yəni, musiqiçilərimiz də Azərbaycanlı düşünür, millətini düşünür və o cümlədən biri də Sara xanımdır ki, çox həm gözəl səsi var, həm gözəl oxuyur, həm də özünün də orada elan etdiyi kimi orijinal yəni musiqiləri var. Əlbəttə, orada Ebru Gündaşın bir iradı oldu bu. Müəyyən mənada haqlıdır, amma müəyyən mənada haqlı deyil. Çünki orada elan etdi ki, yəni, hər kəs eləyə bilməz özü üçün bu musiqilər yaratsın və filan, o cür deyil. Yəni, bir model var, bir çərçivəni götürürsən, düzdür, oradan çıxmamaq şərti ilə sən hər şey eləyə bilərsən. Qərar döyür, bir 200 il bundan qabaq bir mahnı, bir, məsələn, filan forumda oxuyub, elə mən də oxuya-oxuya elə orada qalacağım. Qətiyyən elə döyür. O mənada deyirəm ki, həm haqlı da, həm haqsız. Onun üçün uğurlar bir daha Sara xanıma və mən istərdim ki, başqa bir musiqi ilə, yəni Sara xanım musiqini sizə təqdim eləyək, həm fasilə ağrı olsun. Sonra Sayın Doktor Maşallah bəylə biz növbəti, yəni mövzularla bağlı söhbətimizi davam etdirəcəyik. Günas TV-lə qalın.